Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri davamlı olaraq Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini və ətraf ərazilərini müxtəlif çaplı silahlardan atəşə tutduqdan sonra mövqeylərin qarşısında və ətraf ərazilərdə yanğınlar baş verib. Bu barədə Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Yanğın ocaqlarının söndürülməsinə cəlb olunan Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin Sədərəy rayon yanğın söndürənlərinə qarşı saat 13:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri müxtəlif çaplı silahlardan atəş açıb. Atəş nəticəsində Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Daxili Xidmət Mayoru Əhmədli Elvin Südeyev oğlu Çiyin nahiyəsindən yaralanıb. Yaralıya ilkin təcili tibbi yardım göstərilib. Qeyd edək ki, iyulun 14-ü saat 10 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini müxtəlif çaplı silahlardan atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib ki, nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu Mərdanlı İbadullah Məhsudoğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o tibb müəssisəsinə təxliyə olunub. Cavab atəşi ilə düşmən susturulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.